Şəhət uzanır ibarətdir ki, bizim yolumuz çox bərbat vəziyyətdədir. Nə skori gələ bilir, nə taksi gələ bilir. Yəni, adres yoxdur. Skoriya zəng eləyir, məsələn, nəsə xəstə olanda deri türməyin yanı. Türmən də yəni ərazisi böyükdür. Yer tapa bilmir. İkincisi, yolumuz çox keçilməz vəziyyətdədir. Yağış yağdı, qışda. Burada vaxt getmək çox qeyri-mümkündür. Yolumuzdakı hardasa bir 2 kilometr, 3 kilometr, bəlkə də ondan da çoxdur. Məktəbdəki vaxşı düz kəndin içindədir. Yəni ora vaxşı getmək, yəni adam başına uşağa birinə 50 manat pul verir taksiyə. Bir evdə 3 dənə uşağına 150 manat pul eləyir. İndiki vəziyyətdə şu bir evdən 150 manat uşağa pul vermək əvvəl çətindir. Bura hansı rayon ərazisidir? Abşeron rayonu Məhəmmədi kəndi. Hə, Məhəmmədi kəndi. Bəli, Abşeron rayonu Məhəmmədi kəndi. Nə kanalizasiyamız var? Bax, bir yerə bir lopatka su vuran kimi su yerdən çıxır. Yəni ən güclü xəstəlik bizdədir, antisantariya deyirlər. Sonra nə telefonumuz var? Yəni çox vəziyyət, kanalizasiyadakı vaxtı yoxdur, yoxdur da. Yəni göz qabağındakı, yəni burada kanalizasiya. Yolumuzdakı hamısı yəni bu qabağındakı. Görünən deyir, kanalizasiya suları həmin yerə axıdır. Bəli, hamısı gölə axıdır. Yəni qarşı ümumən marşrut xətti konkret yoxdur. Hə. Əvvəl var idi, sonra ləğv elədi. Məsələn, bura maşın olanlar heç gəlib gələ bilir. Peşkan yəni gedənlər SMS götürür, məsələn 3 saat, ən az elə 1 saat yola çıxırlar. Yəni marşrut əvvəl var idi, sonradan ləğv elədi. Bunu bir nəfər xəstə olur, skora gəlib çatmır. Xəstə ölməlidir ki, skora hələ adresi müəyyənləşdirər. Uşaqlarımız da, hamısı oxuyan savadlı uşaqlardır. Bir il ərzində 4 ayaqqabı dəyişirik biz. Nəyin ucbatından, yollarımızın ucbatından. Taksi bunu çatdıra bilmirik. Biz ancaq öz balalarımıza yəni günahlaya bilirik. Heç olma bizə də günahlasılar da. Addır ki, Bakıda yaşayırıq. Vallah rayonlar Bakılardan yaxşıdır. Bu dəqiqə rayonların yollarına baxırsan, gül kimi qəşəng. Amma addır Bakıda, heç də biz şəhər üzü görmürük. Nə gündə yağış yağanda gələsiniz, bizim yaşayışımızı görsəz, həqiqətən ağlamalı vəziyyət yaşayırıq biz. Burada neçə ailə var? Neçə ailə var? Burada əslində ailə çoxdur, çoxdur. Prosto hamı işlə əlaqədar olaraq, yəni hamısı işlədi. Olacaq hər zaman 6-dan 7-dən sonra. Yaşlı adamlar var evdə. Yəni İsmailin ən ucqar kəndi Laxıçıdadır. Oranın yolu buradan qaçır. Ora asfaltdır. Biz 21-ci əsrdə yaşayırıq. 99-cu, nə 98-ci əsrdə yaşamırıq ki, biz geridə qalaq. Nə zibil atmaq yerimiz bilinir. Zibili hamısı zaratır. Deyək kim gəldi? Aydın məsələdə gölə, nə ora bura yoxdur. Zibil əlimizdə hara çıxar? Yoxdur. Bala, bir dənə o tərəfdə zibil yeri çıxıblar. Bir dənə o yerdə zibil yeri. Kanalizasiya oradı, oradı, oradı. Hamısı su axıdılıyor. Bizdə insan düşüblərin gələcəyi var. Gedin bizə də yardım eləsinlər, bizə də köməklik eləsinlər, yollarımız düzəlsin, burada da məktəb ucalsınlar. Hərə 40 manat, 50 manat verib uşağı yola salıb, bu düz döyür axı. Dəfələrlə icra nümayəndələrinə şikayət eləmişik, bələdiyyəyə şikayət eləmişik. Nə qədər şikayət? Deyirlər, baxılacaq, baxılacaq, bizi yola verirlər. Deyir ki, gedin pul yığın, cibimizdən pul yığın. Kommunal ödəyirəm, torba pul ödəyirəm, düzdür 50-25 man. Mən ödəyirəm, mənim puluma niyə bizim puluma gəlir, kəndin cəzələ buraya tutur. Gəlsin mənim yolumuz qaçsında. Gedin, bax bu iki hündür evdən o yüzden gedin, o yüzden asfaltdan o yüzden yol yaxşıdır. Qaşa şəhərinin camal sürətindən düzəlsəm görəm yol yaxşıdır. Oradan bəri elə ki buranın camalı seçilir. Birinizin cibindən. Gedin, 3-4 il bundan qabaq adam biri 30, adama 30 hər yerdə 30 manatdan pul yığdı, yolu düzəltdi. Adi məsələ şey bildi. Su çəkildi, deyək dağıldı getdi. Kimə də gediş bələdiyyəyə gedirik, bələdiyyə deyir ki, mənlik deyir, vəsaitim yoxdur. İcra edirik, icra deyir ki, yaxşı olacaq, yaxşı olacaq, 5 ildir yaxşı olacaq, ortada da heç nə. 10 ildir biz oradayıq. Torpaqlarda. Yəni xahiş edirəm ki, bizim problemimizə bir əlac olsun. Vaysla əlaqədar işim var idi. Mən Astanovkaya çıxana ki, mənim SMS vaxtım qutardı. Mən qaldım ortada ki, mən vaysla işimi necə görürəm. Mən yenə bir də gündə bir dəfə SMS verirəm. Mən o bir dəfə SMS ilə, mən ucə yola çıxanadan SMS baxırdım. Bizim bu boyda. Xəstəmiz olur, skora zəhərlənmişdən, inanırsınız Allah. Buradan ora küləyimdə parçalıq. Bir dənə nə taksi gəldi, nə maşın gəldi, yağış yağır, mən gələ bilmərəm. Gəlmir, taksi gəldi, hallar. Yoldan bura, bu türmə yolu gəldi, siftafordan bəri. Deyəsən, hara getirək, türmənin arxası səhət edir, getmirlər qardaş. Deyər 10 manat da versən, amma halk 2 manatlıq yol, 3 manatlıq yoldur da belə götürənlər. Deyər 10 manat da versən, getmirlər. Zamanı qınama, yolu maşını dağıdır. Yəni yol yoldur. Kanalizasiya ilə bağlı biz Azərsuya, Azərsu kanalına, Azərsu tikintinədən müraciət elədik. Azərsu tikintisi atır Azər avtobus yol servisinə, Azər avtobus servisi atır Azərsunun üstünə. Deyək ki, bu kanalizasiya xətti, yəni ikisinin ortasında qalır. Yəni biz də bilmirik ki, hansı sözlə nədə, hansı işlə hansı məşğul olacaq. Bu işləndə biz xahiş edirik ki, icra hakimiyyəti. Yəni bu işlə dəqiq, yəni
tam məşğul olsun ki, bilək ki, bizim kanalizasiyamızı kimsə gəlir. Yəni, ikisinin ortasında qalmışıq. Heç biri də əməl eləmir. Nə Azəryol əməl eləyir, nə də ki, Azərsul. Yəni, bizim kanalizasiyamız qalıb belə. Bir də ki... Demək, əsas problem yol problemi deyil, yoldu, bir də kanalizasiyadır. Yoldur, kanalizasiyadır. Yol kanalizasiyadır. Telefon xəttidir, barınca yani, qardaş. Ayda 25 manat, 30 manat veririk. 30 manat verirsən, uşaq onlayn dərs keçməyə çatdırmır. Elə mən ayda elə mən 100 manat kontrol maliyyəm, Azərsələ pul ödəməliyəm ki, uşaq onlayn dərs keçsin. Bu da onun çatdırma mümkün deyil. Yəni burada telefon və internet xətti yoxdur. Heç nə yoxdur. Ancaq telefonla, megabayt, onda ki biz... Onlayn dərsidir, burada da heç bir uşaq onlayn dən dərs keçəmir. Hamısı bak, küt qalıver. Heç bir uşaq onlayn dən dərs keçəmir. Dəqlatçı şagirdir. Gülçümü oxuyan uşaqlar... Ama onlayna girə bilmiriz. Var, ey, internet var. Bak, qonşu çəkirdi, 125 manat bəri başlandı. O da var, yəni o simsiz, o da ki, yəni... İmkan yoxdur onu çəkdirmək. Ona da 190 manat verməlisən, ayda da 25 manat haradan alıram. 25 manat elə verərəm işığı qazadana, deyəsən gəl, işığını qazmayın. Bax belə, bax, uşaqlar hamısı bax belə qalıb. Hamısı, heç biri onlayn dərs keçə bilmir. Əvvəl maraqlandıq, getdik çəkdirək. Deyib, bu başda 140 manat ödəyin. Sonra da yavaş-yavaş verərsiniz. Mən haradan alırım cüzdür? İşləyənim yox, bir şeyim yox. Fəhliyik, hamımız qara fəhliyik. Burada fəli, işçi adam yoxdur. Hamısı fəli. Vəzfəli adamı, vəzfəli adam bu. Ki burada nə işi var? Vəzfəli adam yaxşı olsa, şəhərin yaxşı yerini alar, yaxşı yerdə yaşayar. Hamısı burada imkansız qalıb. Bax, bunların hamısı əyalatçı uşaqlarda dərslər bağlanandan qalıblar savadsız. Mən xəstəyəm, dərmanımı ala bilmirəm. Yoldan çıxır, çata bilmirəm. Dilin danışmamı deyə bilmirəm. Sözümü deyə bilmirəm. Siz danışa bilmirəm, sözümü deyə bilmirəm. Gəlib mənim yanımı deyimlə, danışa bilmirəm, sözüm gəlməsi danışa bilmirəm. Skoru, skora gəlir. Qədir ki, bir adım sonunda gəl. Yolun eşi bu yol üstündə gələm. Yolumuz uzaqdır. Skoru gəlmir. Səni bir şey nəzərdir, skoru gəlir. Skoru əzəngəlik gəlir. Bunlar, adres. Kürdəxan türməsinin arxası. Gəlir Kürdəxan türməsinin arxasında gözləyir. Qabağına çıxmasa, nə biləcək ki? Düzənlidir də, adres yox, küçə yox, qapının nömrəsi yox, ünvan yox. Gələ bir zəng ev deyəsən ki, məsələn, filan küçə, filan ev. Yoxdur. Elə Allah umuduna deyirik, o da gəlməyə. Yəni, budur vəziyyət. Onun qabağına gəlir. Bu, evimizin qabağındakı sua düşmüşdür. Bu, onun qonşu qalısı gəldi, onun köməyinə çıxartdılar. Özünün özünə gəldi. Biz də prezidentimizdən xahiş eləyirik. Bizə də yardım eləsin, bizim yollarımıza baxsın. Bizim uşaqlarımıza məktəb tiksin. Biz ona söz çatsa hamısını eləyəcək. Bu gələcəyin saldatıdır da. Bax bu gələcəyin saldatıdır. Bu uşaq idi. Oğlandan sonra kim olacaq? Heç kəsdə pul yoxdur. Pulumuz olsaydı heç burada gəlib yaşamazdı. Pis vəziyyətdir. Onlara çatılsa bizə kömək eləyəcək.